qovşan, suyu quruyub. Sosial şəbəkələrdə su qovuşan su anbarının suyunun səviyyəsinin gözə çarpacaq dərəcədə enməsinin görüntüləri yayılıb. Bu, sosial şəbəkə istifadəçilərinin narahatlığına səbəb olub. Tərtərçay Hidroqovşağının İstismarı İdarəsinin baş mühəndisi Mehman Kərimov məsələ ilə bağlı Oxuaza açıqlamasında qeyd edib ki, su qovuşan su anbarında suyun səviyyəsinin aşağı düşmə səbəbi orada gedən təmir bərpa işləridir. Su qovuşan su anbarının dib qapıları 30 ildən artıq müddətdə təmir olunmayıb. Hazırda həmin qapılar təmir edilir. Bununla əlaqədar tərəfimizdən məqsədli şəkildə suyun səviyyəsi aşağı salınıb. Sərsəng su anbarından buraxılan su həmin dib qapıları vasitəsilə Tərtər çayına axıdılır və təsərrüfatlara verilir. Vasif Talıbov kimi insanlarla çox məsafəli münasibətim olub. Baxmayaraq ki, ona Naxçıvanda dərs demişəm, tarix fakültəsini bitirib. Bu sözləri millət vəkili Fəzail Ağamalı Post TV-də qonaq olduğu zaman deyib. Dərs oxumurdu, çox zəif idi, amma sakit biri idi, tərbiyəli idi. İndiki həyat yoldaşı Sevil xanım da sinif nümayəndəsi idi. Sonra evləndilər, deyə deputat əlavə edib. Dekabrın 30-unda Naxçıvan Muxtar Respublikasında Azərbaycan Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli Ordubad rayonunda olub sakinlərlə görüşüb. Səlahiyyətli nümayəndə Prezident İlham Əliyevin salamlarını rayon sakinlərinə çatdırıb. Görüşdə sakinlərin problemləri, üzləşdikləri çətinliklər dinlənilib. 44 rayon sakininin şikayəti dinlənilib, 54 sakinin yazılı şikayəti isə baxılması üçün götürülüb. Həmçinin bildirilib ki, problemlər qısa müddətdə aidiyyatı dövlət qurumları ilə birlikdə araşdırılıb həll olunacaq. Fövqəladə Hallar Nazirliyinin Rəqəmsal Texnologiyalar və İnnovasiyaların İnkişafı Baş İdarəsinə rəis təyin edilib. Nazir General Polkovnik Kəmaləddin Heydərovun müvafiq əmri ilə bu vəzifəyə Teymur Rəhimov təyinat alıb. Xatırladaq ki, bu ilin sentyabr ayında Rəqəmsal Texnologiyalar və İnnovasiyaların İnkişafı Baş İdarəsinin rəisi Polkovnik Elçin Mirzəxanov 55 yaşında qəfildən vəfat edib. Ötən ilin noyabr ayına qədər onun vəzifəsini sözü gedən Baş İdarənin rəisinin birinci müavini Nicat Əliyev icra edirdi.